Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Toyuma bir neçə gün qalmış mənimlə ailə quracaq oğlanı qaçırtdılar. Bu sözləri Lent Aza müsahibəsində pişik ləqəbi ilə tanınan müğənni Günel Ələkbərova deyib. Mənimlə toyu olacaq oğlanla nikahımız var idi. Oğlan məndən boşanmaq istəmirdi. Sonra oğlanı həbs etdilər. Mənə görə yox, başqa səbəbə görə. Vəkilim də həbsxanada onun yanına getdi, orada boşanma məsələsi həll olundu. Allaha qurban olum ki, nə yaxşı ki, həmin insanla toyum olmadı. Hər şərdə bir xeyir var. Yaxşı ki, mənim istədiyim kimi yox, Allahın istədiyi kimi oldu. İndi həmin anları xatırlayanda gülməyim gəlir. Bir tərəfdən də sevinirəm. Bugün lüks həyat sürməsəm də övladım olduğuna görə xoşbəxtəm.